Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilərimiz. Kanal 3 efirində söz proqramının növbəti buraxılışı, yəni axşam buraxılışı ilə canlı efirdəyik. Əziz izləyicilər, bugün ölkədə, ölkənin təhsil ocaqlarında bizim valideynlərin üzləşdiyi problemlərdən danışacağız. Bəlkə də hər kəsin bu məsələ ilə bağlı deyəcəkləri var, hər kəsin bu məsələ ilə bağlı necə deyərlər, bir etirazı ola bilər, narazılıq ola bilər. Mən çox xahiş edirəm ki, bu məsələ ilə bağlı siz də öz fikirlərinizi bizimlə bölüşün. Proqramımızın qonağı hüquqşünas, siyasi şərhçi Fikrət Cəfərlidir. Fikrət bəy, xoş gördük. Xoş gününüz olsun, Rüfət bəy. Mən sizi salamlayıram, sizin izləyiciləri salamlayıram, Azərbaycan xalqını salamlayıram. Buyurun. Çox təşəkkür edirəm. Fikrət bəy, öncə bu dünənki, yəni bir neçə gün öncə daha doğrusu, bir fikrinizlə bağlı istəyərdim, verilişimizlə əvvəlində soruşam. Saxtakar ziyalı, saxtakar müəllimi olan cəmiyyət məhvə məhkumdur, deyilə. Bu ifadələrlə bağlı bir fikir paylaşmışsınız. Hardan qaynaqlanır bu məsələ? Bilirsinizmi, mən o fikri bu keçən fevral seçkiləri ilə bağlı olan bir status təkrar şəbəkədə qabağıma çıxmışdı. O, onunla bağlı paylaşdım. Təbii ki, mənim üçün ziyalı müəllim nə seçki prosesində iştirakçı olmalıdır, nə də o saxtakarlığın iştirakçısı olmalıdır. Nə də o prosesdən, saxtakarlıq prosesindən yararlanan. Mən bunu belə görürəm. Mənim üçün saxtakar hallarda, saxtakar seçkilərdə iştirak etmiş ziyalı müəllim təsəvvür eləmək çox çətindir. Ziyalı işıq, aydınlıq, cəmiyyətə, o belə deyək də, işığa gedən bir mayaq rolunu oynamalıdır. Amma bizdə çox təəssüflər olsun ki, ziyalılar saxtakarlıq yolu ilə bəhrələnməyə meyllənirlər. Və o seçki prosesində, o keçənilki seçki prosesində olan saxtakarlıqlarla bağlı gəlmişdi gözümün qabağına həmin status. Ona görə onu yazmışdım ki, müəllim saxtakarlıq prosesinin baş qəhrəmanıdır və o saxtakarlığın içindən çıxartdığı da ziyalı adını qoyur. Ziyalı göndərir parlamentə. Demək nə olur? Parlamentdə oturan adını ziyalı dedi. Saxtakar seçkinin verdiyi ona mandatdan gəlir. Oturur özün, cəmiyyətin özün. Cəmiyyəti özün ziyalı kimi sırır və saxtakarlıq prosesində baş qəhrəman olan müəllimə də, müəllim də bizim cəmiyyəti güya maarifləndirməklə, bizim övladlarımıza təhsil verməklə məşğuldur. Əslində, nə o olur, nə o birisi. Buna görə də Azərbaycanda vəziyyət bugündədir. Nə təhsili təhsildir, nə belə deyək ki, parlamenti parlamentdir. Və bundan gedir. Təkcə, mən bunu belə deyək ki, müqayisə üçün dedim ki, təhsili bütün cəmiyyətdə, bütün sahələrdə bugündədir. Fikrət bəy, eyni zamanda siz son günlər hansısa bir təhsil ocağı ilə bağlı çox ciddi, lisey ilə bağlı çox ciddi ittiham irəli sürmüşdünüz. Mən istəyərdim ki, nə baş verir? Ölkədə təbii ki, təhsillə bağlı problemlər var. Bir də pandemiya dönəmində bu problemlər daha da qalandı. Mən istəyərdim bu məsələ ilə bağlı sizin fikrinizi eşidək və o üsyanınız, o etirazınız nədən ibarətdir? Rüfət bəy, demək bu hər hansısa bir liçeydə deyil, bu idrak liçeyindədir. İdrak liçeyində mənim oğlum təhsil alır, 7-ci sinifdə oxuyur. Demək, bu bilirsiniz ki, bu özəl liçeylərdə ödənişlidir, bəllidir, müəyyən, bəlli summa var, baxır 5 minə var, illik müqavilə, 8 minə var, 9 minə var və s. bəlaxı. Demək, bu liçey ilə bağlı yaranmış problemin məğzi bizim hörmətli pandemiya ilə bağlıdır. Bu pandemiya dövründə bilirsiniz ki, 2020-ci ilin mart ayının əvvəlindən təhsil bağlandı, yəni əyani təhsil sistemi dayandırıldı, bir müddət fasilə verildi. Bilmədim, orada 2 həftə idi, səhv eləmirəmsə, 3 həftə idi, nəsə, az bir müddət fasilə verildikdən sonra keçildi onlayn dərs sisteminə. Bu onlayn dərs sistemi keçildikdən sonra, axı bu özəl liseylərdə bilirsiniz də, müqavilə şərtləri var da, müqavilə var. Özəl liseyi nə etməlidir? Aldığı pulun müqaviləndə nə etməlidir? Demək, özəl liseyi birinci A bəndi nədən başlayır? Səhər saat 8-dən,
akşam saat 5:17-18'e kadar şagirdlerin sərəncamında olmalıdır. Həmin o sutkanın 9-10 saatinde şagird neyin əməlidir orada? Əyanı keyfiyyətli dərs almalıdır. Orada şagird gündə 3 dəfə yemək yeməlidir, qidalanmalıdır. Ev tapşırıqları listeyd eləməlidir. Asuda vaxtın orada keçirməlidir. Lazım olan vaxtı yatada bilər. Orada otaqlar var üstü yatmaq üçün, dincəlmək üçün. Sonra məşğələlərlə məşğul olmalıdır. Gündə 5-6 məşğələ var. Siz təsəvvür edin. Sutka 24 saatdir. Haradasa 10 saatına yaxını şagird məktəbdə olur. Bu pandemiya dövründə də nəinki şagird məktəbdə, ümumiyyətlə o liçeyə bağlı olur da bilirsiniz. Pandemiya dövrü bütün liçeylə bağlıdır. Bağlı olduğu üçün o liseyi nəinki, belə deyək, keyfiyyətli dərsdən danışır, hətta heç kommunal xərcləri də olmuyor da, bilirsiniz. Nəinki kommunal xərcləri, heç onlar vergi də ödəmirlər. Həmin o bir ildir de artıq, bir ilin vergisi də yoxdur. Üstə gəl, dövlət 4 ay özəl sektorda çalışanlara 4 ay əmək haqqında kompensasiya edir. Siz təsəvvürə gətirin, bütün bunlardan sonra müqavilədə göstərilməyən onlayn dərsə görə liseyin direktoru Natavan Alışova mənim oğlumu dərsdən ayırır. Niyə ayırır? Bu da bir bəhanə də gətirir ki, ödəniş eləməmişsiniz. Mən liseyə hələ oktyabr ayında şərtlər öz belə deyək də müqavilə şərtlərinin dəyişdirilməsi ilə bağlı müraciət eləmişəm. Və bildirmişəm ki, bu pandemiya dövrü ilə bağlı biz ödəniş, müqavilədə göstərilən ödəniş təhsil haqqının 30%-ni ödəyə bilərəm. Mənə bir cavab versinlər. Əgər razı deyirlərsə, mən şagirdi, uşağımı çıxardıb, aparıb qoya bilərəm başqa məktəbə. Bunlar həmin dövrü heç kim heç nə demədilər. Gözlədilər ki, bir əsr keçsin var. Təhsilin artıq axır 2 ay qalıb da, düzdürmü? Bu il təhsilinin qurtarılmasına 2 ay qalıb. Eləmədilər. Sonra mən təzədən yenə ərcəyinə müraciət elədim. Həmin o Natavan xanıma. Və bildirdim ki, siz bu vətəndaşlardan, valideynlərdən bu ödəniş məbləği, müqavilədə göstərilən ödəniş məbləğinin 70%-ni tələb edirsiniz. Bunu mən açıqlayın ki, görüb nəyə əsasən bunu edirsiniz də, hansı ədalət prinsipinə edirsiniz ki, bu vətəndaş, bu valideyn pandemiya dövrünə qədər ödədiyi təhsil haqqının 70%-ni indi məhz filan şeylərə görə, müqavilənin bəndlərinə görə ödəməlidir. Bunlar bunu göstərə bilmirlər. Bilirsiniz. Ondan sonra bu qoşmadı, uşağı təhsilə qoşmadı, onlayn dərs keçirdi, ondan ayırıb və mən bunu qərara gəldim ki, ictimailəşdirəm. Çünki bilirsiniz, bu mənim şəxsi məsələm deyil. Mən ədalət prinsipindən baxıram bu məsələlərə. Çünki mənim şəxsi məsələm olsaydı, mən bunu çox sakitcə yoluna qoya bilərdim. İctimailəşmədən. Mən bunu ictimailəşmədən məqsədim odur ki, bunu ölkə rəhbərliyi, təhsil nazirliyi, İqtisadi İnkişaf Nazirliyinin yanında vergilər xidməti bu məsələ ilə bağlı bir maraqlansın. Görək bu liseylərdə nə baş verir? Hər şey ədalət prinsipindən həll olmalıdır. Bu adamlar elə bilirlər ki, mən sizə bir şey deyəndə, mən onu görürəm o liseylərdə, həm də bu son bu ictimailəşdirdim ki, hansı ki mən bu məsələni bəzi insanlardan deyişdim ki, özəl liseydə oxuyanların imkanları var deyə, aparıb bunu qoyurlar, pulundan, bəs bunlar niyə danışırlar, var pulun versinlər, hə? Bir nəfər ədalətli danışmır ki, niyə verməlidir? Bir də mənim tanıdığım yüzlərlə adam var ki, kirayədə yaşayır, övladın amma təhsil haqqını ödür, orta məktəbdə oxudur ki, 10 ildən sonra onun övladı cəmiyyətdə baş verən proseslərlə yaxlaşa bilsin. Hər hansısa bir ixtisasın sahibi olsun. Biz bildik ki, bizim təhsil sistemində çox ciddi problem var. Doğrudan da, yəni, Azərbaycan təhsil olduqca aşağıdır. Siz təsəvvürcə gətirin. İndi bu dəqiqə əslində liseylər də o hala düşüb. Çünki mən övladım bu liseyə qoyanda əvvəl orada yaxşı müəllimlər vardı. Mən axtardım, araşdırdım. Bu, indiki bu hörmətli Sumqayıt şəhərinin icra başçısı Zakir Fərəcov tərəfindən təyin olunmuş bu liseyə, güya, təhsilçi, rəhbər, Mövsüm Alışov, orada savadlı müəllimləri yavaş-yavaş oradan kənarlaşdırdı. Çünki savadlı müəllim bilirsiniz də, yaxşı pul istəyəcək, yaxşı əmək haqqı alacaq. Bunlar da müəllimə, texniki işçilər pul vermən aralar yoxdur.
Mən maraqlanmışam ki, orada 500 manatdan 250 manatdan 500 manata qədər müəllim və texniki işçilərə əmək haqqı verirlər. Alırlar 8000 illik şagirddən. Harada 1200 şagird var, təsəvvürcə gətirir. Müəllimlərə verirlər 250 manat, 300 manat, 500 manat. Buna görə idrak da demək olar ki, çünki mən bunu demək əsasım da var. Çünki mən tələbə qəbul komissiyasının nəticələrlə bağlı orta məktəblər, liseylər, reyting şeyinə baxmışam. İdrakda demək olar ki, bu günləri 550 bal ətrafında uşaqlar bağlayırlar. Sizə bəlkə valideyn pul ödür, 8000, 7000 pul ödür, sonda da gəlir, nəticə göz qabandadır. Məcbur olur, neynir valideyn? Həm illik haqqı oru ödəməlidir, həm də repetitor yanına uşağını qoymalıdır. Nəysə, bunlar başqa məsələn mövzusudur. Mən bunu ictimailəşdirdim. İctimailəşdirdim ona görə ki, bilirsiniz, biz hüquqşünasıyıq, biz istəyirik ədalətli cəmiyyət quraq. Biz istəyirik ki, bir, belə deyək, şəffaflıq prinsipi ilə insanlar övladlarını oxuda bilsin, insanlar işləyə bilsin, insanlar öz gələcək həyatlarını qurmaq üçün azad bir cəmiyyətdə yaşasın. Bizim mübarizəmiz bugün budur, amma biz özümüz görmək istədiyimizdən bağlı, öz fərdi, şəxsi timsalımızda, simamızda özümüzü müdafiə elə bilmiriksə, demək biz cəmiyyəti heç nə verə bilmərik. Onun üçün də mən bunu ictimailəşdirdim və onunla da bağlı mən məktəbə də sorğularımı vermişəm, məhkəməyə də müraciət eləmişəm, vergilər xidmətinə də müraciət eləmişəm. Görün, bizim ödədiyimiz təhsil haqları var, ildə bu qədər pullar ödür. Bunlar, durdum, ilin təzəvvürə bir şagird 8000 pul ödür. Bu nə qədəsi vergilərlə bağlı gedir? Və yaxud da məndə olan məlumata görə o idrakin əsas sahibi hər bir ödənişlə bağlı, təhsil haqqınla bağlı, müqavilə ilə bağlı ödənilən məbləğin 50%-ini götürür qoyur ayrı özünə, 50%-inə liçey saxlamalıdır özü, müəllimləri və s. vergisi, işığı, kompensasiya. Yeri gəlmişkən, bizdə olan məlumata görə, indi media sektorunda olan bizlərdə, bu ölkədəki təhsil ocaqları müəyyən oliqarxlara bağlıdır. İndi sizin də dediyiniz təhsil ocağı kimə bağlıdır, bəllidirmi? Mən sizə deyim ki, bu idrak liçeyi, bilirsiniz, ilk dəfə Sumqayıtda yaranır, şəbək oradadır. Sumqayıtda bu idrak liçeyi əvvəl texnikum keçimdən də başlamış, texnikum yaratmışlar. Qürbətli Zakir müəllim, sonra bu Mövsüm Alışıq oradan direktor qoymuşdur. Hə, sonra həmin bilirsiniz, orada bir zavod vardı, zavodun binaları qəpi kurşa keçdilər, qalını özəlləşdirdilər, elədilər idrak liçeyi. Aydındır mı? Sonra getdikcə şəbəkəni böyütməkdən sonra Bakıda da bir yaratdılar, sağlıqlarına qismət. Bakıda da Bakı filialını yaratdılar. Burada da, belə deyək, orada Sumqayıtın icra başçısı, indiki icra başçısı, orada Mövsüm həmin bura güya təhsilçi, müdür qoyub, hansı ki, görüntü xətirinə. Onun həyat yoldaşını orada direktor qoyub. Bakı filialında da həmin Mövsümün gəlini Natavan xanımı direktor qoyub. Güya bu Mövsüm Alışovundur. Bu da məktəbin direktorlardır. Orada yoldaşı, burada bu. Bilsən, o məşhur bir deyim var, o dəvəquşu məsələsi. Artıq biz 21-ci əsrdə yaşayacaq. Rüfət və Fikrət Cəfərli nə isə kimisə adını ala bilər, amma bununla cəmiyyəti aldada bilməz. Aydındır və artıq hər şey açılır. Mən bununla bağlı, mən bunu ictimailəşdirəndən sonra Sumqayıt Şəhər İcra Hakimiyyətindən mənlə əlaqə yaratdılar ki, bəs filan kəsin deyil, bu budur. Bilirsiniz, mən bu cəmiyyətdə yaşayacam, mən göydən düşməmişəm, yerdən çıxmamışam, ölkədə nə baş verir, cəmiyyətdə nə baş verir, hamısın həm gözəl bilirəm, həm də Azərbaycan xalqı artıq ayılmış xalqdır, gözəl bilir. Kim nədir, kim nəyindir, kim kimindir. Mən dedim ki, bunu mən demirəm, bunu Mövsüm sizin təyinlədiyiniz adam o ayında, bir anda işi dara düşəndə deyir ki, mənim arxam filan kəsdədir. Aydındır mı? Bununla bağlı məsələ bizim aramızda söhbət oldu. Bilirsiniz, mənim, dedilər ki, istəyim nədir, mənim istəyim nədir? Mənim istəyim heç nə deyildir. Mənim istəyim odur ki, hər şey vicdan namını olmalıdır, hər şey ədalət namını olmalıdır. Bu ölkədə təhsil naziri bu məsələ artıq gündəmdədir, ictimailəşib. Təhsil naziri münasibət bildirmir ki, axı bu liçey aldığı pulun məbləğində, təhsil haqqının məbləğində bu şagirdlərə xidmət göstərməyə dəxil. Xidmət ondan ibarət idi. Keyfiyyətli dərs.
Gündə 3 dəfə, 4 dəfə qidalanma. Uşaqların ev tapşırıqları, asudə vaxtları. Sonra müxtəlif məsələlər, 6 fərqli-fərqli məsələlər. Ay Litsi, sən bunu eləməyibsən. Pandemiya dövrü bağlı qalmışsan, qapın bağlı olubsa, sən hansı haqla, hansı ədalətdən, hansı vicdanla valideynləri sıxışdırıb, hədəliyib onlardan təhsil haqqının 70%-ni tələb eləməlisən. Bilsən, bununla evet, bağlı, mən baş prokurorluğa da müraciət eləmişəm. Çünki burada həm də vəzifə, özür istəyirəm, həm də burada bilsən, direktor vəzifə səlahiyyətlərini aşıb. Çünki burada mübahisə var idisə, nitqə verməlidir məhkəməyə, məhkəmədə mübahisələndirməlidir. Amma götürüb, belə deyək, vəzifə səlahiyyətlərini aşmaqla, inzibati əsaslarla şahidləri dəstəmə ayırmaq, bunların təhsil hüququnu pozdur, əzizim. Və olmaz, bu cinayətdir. Mən bununla da bağlı müraciət eləmişəm baş prokurorluğa. Məktəbin bu liseyin direktoru Natavan xanım aydınlaşdırsın görək niyə ayırıb. Axı valideyn o ayrılana qədər iki dəfə müraciət eləmişəm liseyə ki, mübahisə varsa mən sizə təklif eləmişəm. Mübahisə varsa bu məsələni məhkəmədə mübahisələndirə bilərsiniz. Məhkəmə ona görə bunlar getmək istəmirlər ki. Məhkəmədə gedib nə deyəcək ki? Deyəcək ki, mən bunların qabanda öhdəliyim var idi ki, bunların övladların yaxşı keyfiyyətli dərs verəcəm, gündə filan qədər qidalandıracam, filan bunlara xidmət göstərəcəm. Buna müqabilində bunlar bu qədər təhsil haqqı ödəməli. Pandemiya dövründə bunun heç birisi olmuyor. Özü də bilirsiniz, Rüfət bəy, burada nədir maraqlı? Müqavilədə onlayn dərs yoxdur. Onlayn dərs bəndə yoxdur. Onlayn dərs, bu distant, pandemiya dövrü gəldi ortaya, bu reallıqlar nəzərə. Bu, müqavilədə göstərilməyən, onlayn dərs mühazirə formasında da özünüz də bilirsiniz. Azərbaycan cəmiyyəti də bilir. Orada keyfiyyətli təhsildən danışmaq mümkün deyil. Əlbəttə. Keyfiyyətli dərs əyəni dərslər gedir. Bu da yoxdur. Bu adam müqavilədə görünməyən, müqavilədə göstərilməyən onlayn dərsə vətəndaşlara, valideynlərə deyir ki, siz məsələn 8 min illik ödənişin var idi, sən bunun 70%-ni verməlisən. Hana haqq? Hani adalet? Hani bizim devletin? Buna bak, bu tersi sistemlerin devlet organları. Detallarını müeyyənləşdirək, neye göre? Herhalde kanalda bu meseleyle bağlı iddiam irəli sürürsünüzsə, benim borcumdur ki, bunun detallarını sizden soruşam. Bu təkcə idrak liçeyiyle bağlı olan mesele değil. Ölkənin təhsil ocaqlarında pandemiya dönemində, halbuki siz demişken, elbette liçeyde daha geniş profillidir, həmin o verilen məbləğ müqabilində göstərilən xidmət, verilən təhsil. Çünki orada yemək də var, qalmaq da var 10 saat ərzində. Təbii ki, onlar olmayıb. İstirahat otağı, odası da var orada. Bəli, bəli. Məşğələlər və s. gəzintilər. Siz əslində yeni bir bayalar dedim, prezident yaratmışsınız bu təhsil mərkəzləri ilə bağlı ki, siz pandemiya dönəmində təhsil vermədiyiniz halda, xidmət göstərmədiyiniz halda şagird və tələbələrə siz o ödəniliş müqabilində, ödənilən məbləğ müqabilində istənilən təhsili verməməyiniz bir tərəfə, eyni zamanda həmin o məbləği də alırsınız onun valideynindən və yaxud da tələbədən. Mən düşünürəm ki, bu artıq cəmiyyətdə daha geniş şəkildə müzakirə olunmalıdır. Mən nəyə görə, növbəti sualım bundan ibarətdir ki, bu məsələ əgər sonunda Azərbaycanda belə bir yazılmamış qanun var. Filan obyekt filan kəsindir, filan obyekt filan nazirə bağlıdır, filan məktəb, filan restoran, filan əvvim. İndi bu məsələni məhkəməyə çıxarmaqla siz nə dərəcədə ümid edirsiniz ki, həmin məhkəmə ədalətli qərar çıxaracaq, ölkə məhkəmələrinin də mövqeyi bəllidir, çox təəssüflər olsun ki, bunu üzülərək deyirəm. Yəni, baxmayaraq ki, dövlət adından qərar çıxarmaq olan yeganə orqan məhkəmədir, amma məhkəmələrin çıxardığı ədalətli qərarların sayı bəlkə barmaq hesabı ola bilər. Rüfət bəy, bilirsiniz, təbii ki, mən məhkəməyə vermişəm bunu. Mən məhkəməni işıqlandıracağım, ictimaiyyətin diqqətində saxlatdıracağım. Mən ölkə, belə deyək də, jurnalistlərlə, ölkə mətbuatımla bağlı çalışacağım, bu ölkənin gündəmində olsun məhkəmə. Təbii ki, məhkəmələrdə bizdə problem var. Mən araşdırma aparmışam özüm üçün. Məsələn, birinci instansiya məhkəməsinin hakiminin 40% qərarı ləğv olur. 40% qəbul etdik qərarların 40%-i ləğv edilir. Həmin hakim aparıb qoyurlar apelyasiya məhkəməsinə. Demək, burada problem var, təbii ki. Çünki qəbul etdik qərarların
40% ləğv olunmuş hakim məhkəmə sistemindən azad, xaric olunmalıdır. O harası aparılıb yuxarı vəzifəyə qoyulmamalıdır. Yuxarı stansiyaya çəkilməməlidir. İndi biz, mən bunu məhkəməyə vermişdim. Təbii ki, niyə Sumqayıta vermişəm məhkəməyə? Mən biləm ki, bu məktəb Bakıda yerləşir. Onun hüquq qeydiyyat ünvanı oradadır. Niyə Sumqayıta vergi ödəyicisi kimi durub orada qeydiyyatə? Təbii ki, bu idrak liseyinin tutduğu vəzifə ilə bağlıdır. Öz yanında, yaxınlığında təsir elə biləcəyi yerdə saxlamalıdır. Təbii ki, orada çox çıxman ki, iki saylı vergi idarəsində təsiri var, məhkəmələrə də onun təsiri var və s. Bu problemləri qabaqsadan onlar hesablayırlar ki, ziyanına bilən problemləri necə həll etmək, necə hard eləmək, başçı olduğu Sumqayıtda bu məsələləri həll eləmək. Çünki sizə bizə gətirin, idrak şəbəkələrinin ən böyük şagird potensialı Bakıdədir. Bunlar, demək olar ki, bütün rəhbərliyi Bakıdədir, amma qeydiyyat hüquq ünvanı Sumqayıtdadır. Ona görə mən məcburam bunu Sumqayıt məhkəməsinə vermişəm və təbii ki, mən məhkəmədən, belə deyək, xüsusi bir əlahatda ədalətin bərpa olunmağını gözləmirəm. Mən sadəcə sübut eləmək istəyirəm ki, ədalət, haqq, vicdan məsələsi bu məhkəmələrin gözünə xalq görsün ki, bu nə idi bu proses? Məhkəmən qəbul edir, qərar nədir? Və kimlərə bağlanır? Onu sübut eləyəcəm ki, bu liseylərin heç bir sadə adamlara bağlanmır. Heç bir sadə bir iş adamı, hər hansısa bir Azərbaycanda liseyi aça bilməz. Mən bunu sübut eləyəcəm ki, bunların arxasında müəyyən oliqarxiya dayanır və oliqarxiya da imkan vermir ki, ədalətli vicdanla belə deyil. Yaranmış ölkədə bu vəziyyətlə bağlı, pandemiya dövründə olmayan, bu çöşmüş təhsil sistemimizlə bağlı vətəndaşların boğazından tutub, hələ bu uşaqlara təhsil vermə əvəzinə, təzdən tut bunların boğazına, verməyən təhsilə görə nəzərdə tutulan məbləğin 70%-ni tələb edir. Mən bir sual soruşmaq istəyirəm sizdən, çünki hüquqşünassınız hər halda. Bu məsələyə bəlkə də ən doğru cavabı sizdən eşitmək olar. Bax, üzləşdiyiniz problem ölkədə təhsilin problemidir, yoxsa, məsələn, vergi bu məsələdə təsirsiz deyil. Yəni, vergi orqanında bu məsələdə nəzarət mexanizmini daha doğru etməliyidir. Yəni, demək istəyirəm ki, bu problem konkret olaraq təhsil problemidir, yoxsa digər orqanların üzərinə düşən vəzifəsini yerinə yetirməməsidir. Bu məsələ, mən deyim ki, təksə təhsil üzərinə yıxmaq da olmaz məsələni. Deyək, təhsil nazirliyi bu məsələni həll eləməlidir. Bu ölkədə baş verən, gedən proseslərin tərkib hissəsidir. Yəni, rüşvət, korrupsiya və s. nəticədə gəlib çıxarılıb, belə bir eybəcər vəziyyət. Mən sizə deyim, mən tam əminəm ki, o liseylər vergi ödəmirlər əksəriyyətdir. Belə deyək də, müqavirədə göstərilən aldıqları pulların 30% vergiyə cəlb olunur. Siz təsəvvür gətirin də, 1200 təksə bir liseyə bir filanında 1300 harca şagird var, bu da 8000, 7000, 9000 alır illik pullar. Bu, doğrudan mı vergiyə cəlb olunur? Çox yuxarı məbləğ. Olun mu? Fikrət bəy, nədir? Yuxarı məbləğlərdir. Hər günə 25-30 manat məbləğ edir. Vergiyə və digərdə nəzarət orqanlarının kənarda qalması hansı halda baş verə bilər? O halda baş verir ki, hansısa mafiyoz qruplarının əllərində də təhsil sebep olan birinin əlindədir. O birisi sahib başqalarının əlindədir. Bunlar, siz təsəvvürə gətirin. Tip sahəsində bu gündədir. İnanın bu gündədir. Digər, bütün sahələr mafiyozlaşır. Kimdir o mafiyozlar? Mafiyoz qrupların, birin liçiyə var. Mafiyozları, biri zəni, Rüfət bəy, deyir, dağın dağ olduğunu sübut eləmək üçün, əlahətdə xüsusi bir nəyəsə kəşf eləmək ehtiyacı yoxdur ki, bu dağdır da zaten görünür. Həmin mafiyoz qruplar ortadadır da, görünür də nədir? Mən bu idraklə bağlı gördüm. Bu adamlar, bilirsən, həyasızlığın dərəcəsi olmalıdır. Həyasızlığın dərəcəsi olmalıdır. Necə durub valideynlərə dirənə bilər ki, dirənəsən ki, keçmədiyin, bağlı olan liseyə görə mənə bu qədər pul verməlisən, bu qədər mən göstərmirsən, hansı ki o müqavilə yoxdur artıq, kurs majorda bilirsən, bu yoxdur, müqavilə yoxdur. Göstərilən, çünki soyğunçuluq sayıla bilər mi? Soyğunçuluqdur, bu soyğunçuluqdur. Bu açıq, mən sizə deyim, bu dələduzluğun, belə deyək də, kalıstıklı formasıdır.
Bəzi adamlar, qaladuzların, o kalastuklu formalı qaladuzlar vardı. Bu hərəsi bir vəzifə altında gizlənib, cəmaati soymanla məşğul oldular. Siz təsəvvür edin, orada valideynlər var, mənə deyir ki, biz neyiniyək? Müəyyən istəyir. Siz orada nələr baş verir? Adam gəlir uşağını götürür məktəbdən aparmaq istəyir. Deyir, mən dərs keçməyim səndə, niyə verməliyəm? Başqa məktəb. O sənədləri vermirlər. Girov saxlayırlar, başa düşürsünüz mü? Girov. Öz də hədələmək və s. Mənə də belə qıraqdan, buzaqdan belə eşidirəm ki, belə falan. Dedim, valla gedin onlara deyin ki, o yazıqlar bilmirlər kimlərlə nə danışdığım. Hədə, nəm çəkil, sakit qal, sən uşağın məsələsini həll eləyək. Dedim, bu mənim şəxsi məsələm deyil. Mənim şəxsi məsələm deyil, mənim uşağım üçün çıxardıram, alaram, qoyaram, başqa yerəm. Mən gözləyirəm, görürüm bu təhsil nazirliyi. Bu uşaq artıq bir ay yaxındır ki, təhsildən kənarlaşdırılır. Görürüm təhsil nazirliyi buna nə münasibət bildirəcək. Nə münasibət olur? Təhsil nazirliyi deyir ki, dolayısıyla belə deyir də, yəni bu liseylərə yaxın gedə bilmir. Deyir ki, onlara lisenziyanı kim verir? Lisenziyanı. Lisenziyanı təbii ki, İqtisadi İnkişaf Naziri verir də bunu. Mən İqtisadi İnkişaf Nazirliyində bilirsiniz, mən belə gəlir ki, bu məsələlərlə bağlı, vergi ilə, vergilərlə bağlı xüsusilə. Çünki siz böyük summalar var bu təhsil sistemində, bu liseylərdə bilirsiniz. Bu necə olur ki, vergi xidməti idarəsi keçsin bir dənə yetib, üç dənə pax kursatan balaca dükkanı çöksün başına vaxt cərmələr, vergi və s. eləsin. Bu boyda pullar yığılan bu liçeylər sistemində, təhsil sistemində onlara vergi yoxlamaları tətbiq eləyəməz. Xeyr ola. Demək, burada hamısı bir-birindən qarşılıqlı əlaqələr var burada. Əlaqəsi var. Mən belə başa düşürəm, çünki indi mən onunla bağlı vergilər İqtisadi İnkişaf Nazirinin vergilər xidmətinə müraciət edəcəm. Eləmişəm bir dəfə. Yenə müraciət edəcəm ki, mən maraqlıdır ki, idrak liseyində vergi yoxlamalarına vaxt olub və orada ödənilən pullar hansı formada vergiyə cərb olub, neçə faizi vergi tutub o pullardan. Mən bunu eləyəcəm, onu da görəcəm. Mən gəldiyim qənaət odur ki, çünki orada mümkün deyil olan hamısını cəlb edilmək. Məndə olan məlumata görə, əsas bosu, liseyə bosu ödənilən məbləğin 50% götürür, qalan 50% vergi də oradadır. Kimdə o bosun adını çəkməz amma? Şagirdlərin qidalanması. Bosun adını çəkməz. Bos bəllidir, mən istəyirəm. Bos bəllidir, axı, mən dedim, baxın, mən bu Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı, hörmətli Zakir Fərəzovdur. Bunu hamı deyir, idraklə bağlı hamı deyir. Bəli. Fikrət Bey, mən sizə çox təşəkkür edirəm. Buyurun, buyurun. Əgər sözünüz varsa, buyurun. Bilirsiniz, hər şey ədalət prinsipi ilə həll olmalıdır. Vicdanla olmalıdır hər şey. Hər şey. Sən güclüsənsə bugün, əlində səlahiyyətlər var, əlində rıçaqlar böyükdür, polisin var, başqa güc strukturun var deyə, sən vətəndaşları əzə bilməzsə, bundan çox gedə bilməz bu dövlət. Bu, gətirib sosial partlaşıya çıxardan. Bilsən, sanki insanları qəsdən, məqsədli şəkildə radikallaşdırırlar, ya bunlar. Güya buna nəyinə alı olacaq? Hakimiyyətə, dövlətə qarşı qaldırırlar insanları. Sanki, mən bunu görürəm burada. Mən ümid edirəm ki, dövlətin aidiyyəti qurumları bu məsələni diqqətdə salır. Təkcə idraqla bağlı yox. Ümumi liseylərdə baş verən bu proseslər var. Əzillər vətəndaşları, valideynləri gücdən tətbiq edirlər və s. Onlardan məcbur pullar alırlar. Verməyəndə pullar, uşaqların sənədlərini və s. Qürov saxlırlar. Dərslərə bıraxmırlar. Bu həllini tapmalıdır və ümid edirəm ki, bununla bağlı, yəqin ki, aidiyyəti qurumların bir yanaşması münasibəti olacaq. Mən elə əslində siz mənim sonuncu fikrimə də keçid aldınız. Mən sizə təşəkkür edirəm bu məsələni şümayələşdirdiyinizə görə. Bu əslində təkcə idrak liseyi ilə, Sumqayıtla məhdudlaşan bir məsələ deyil. Ötən aylarda biz dərs ilin əvvəlində təhsil verməyən ali məktəblərdə neçə-nəsə tələbə ilə bağlı sizi tələbəlik hüququndan məhrum edəcəyik, siz ödəniş etməmişsiniz. Axı, nəyinə ödəniş etmək lazımdır? Tamam, müəllimlərə maaş verilməlidir, bunu anlayırıq. Amma sən onun, siz demişkən, 30%-ni al tələbədən, həm halallıq olsun, əgər halallığa geri şeydən etiqadları varsa. Həm də vermirsiniz bu, təhsili vermirsinizsə nəyi tələb edə bilərsiniz? Üstəlik sizin kimi
O sizin övladınız orada təhsillə yanaşı, həm də qalmalıdır liseylərin o pansiyon tiplidir də şübhəsiz ki ora. Bəzilərində gecə qalma imkanları da var. Yəni bu qədər insanlara qarşı acımasızcasına, bu qədər həris, bu qədər tamahkarcasına rəftar etmək olmaz. Və mən düşünürəm ki, sizin bu ortaya qoyduğunuz bir hüquqşünas kimi təhsil içi ilə bağlı presedent deyək buna, ya nümunə deyək, digərlərinə də bir ibrət görüş ola bilər ki, məncə hər kəs haqqının haqqına uğrunda mübarizə aparsın. Mən istəyim budur. İstəyim budur ki, insanlar öz hüquqları uğrunda mübarizə aparsınlar. Öz haqlarını başqalarına yedirtməyə imkan verməsinlər. Biz bu formada dediyimiz sivil cəmiyyət, rüşvətsiz, korrupsiyasız bir ölkə quracaq. Başqa cür alınmayacaq. Başqa cür bu proseslər uzanacaq əsrlərlə. Çox təşəkkürlər, Fikrət Bey. Təşəkkürlər, mən də sizə təşəkkür edirəm. İnşallah düşünürəm ki, bu məsələdə müsbət nəticə alsanız, bu həm də hər halda bu cəmiyyətin müqamətindən asılıdır. Təhsil ekspertlərin bildirəcəyi münasibətlərdən asılıdır. Təhsil sistemində olan vicdanlı insanların sözlərindən, fikirlərindən asılı olan məsələlərdir. Təşəkkürlər, Fikrət Bey. Biz təşəkkür edirik. Sağ olun, Fikrət Bey. Əziz izləyicilər, bugünkü Açıq Söz proqramının qonağı, hüquqşünas, siyasi şərhçi Fikrət Cəfərli idi. Mən düşünürəm ki, bu problem hər kəsin qapısını döyə biləcək problemdir. Və bu məsələdə hər kəsin aktiv olması, hər kəsin öz hüquqına laqeyd yanaşmaması gərəkir. Necə ki, Fikrət Bey bu nümunəni ortaya qoydu. Sağ olun, sağlıqla qalın. Canlı bağlantımız burada sona çatdı. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Sağ olun, təşəkkür, sağ olun.